Bəli, biz müxtəlif xəstəliklərin evdə qal hashtag altında hansı işləri görə biləcəyindən və bu xəstəliklərdən necə qurtula biləcəyindən danışdıq və bunlardan biri də artıq bilirik ki, fiziki məhdudiyyətli insanlar var ki, müəyyən hissə olaraq, yəni hərəkət məhdudiyyəti ola bilər və bu insanların da bildiyimiz kimi mərkəzlərə müraciət etməsi indi hal-hazırki vəziyyətə görə mümkün deyil. Və bu işlə bağlı Tofiq müəyyən işlər görülür ki, ev şəraitində onlara qulluq göstərilir və alətlər gətirilir. Əlbəttə 65 yaşından yuxarı əvvəlcə biz qaydalara əsasən çalışma olmaz. İndi artıq karantin qaydaları dəyişdi. Bu öz yerində. Amma yaşlı insanlar əlbəttə ki, evdən çölə çıxa bilmirlər. Fiziki məhdudiyyətləri varsa, kimsə əlli arabasındadırsa, kimsə çolaqla gəzirsə, bu insanlara müəyyən bəlkə yardıma ehtiyacları var, bəlkə köməyə ehtiyacları var. Bəlkə onların xəstəliyində elə bir problem yaranıb ki, onları yəni evdən çölə çıxmadan biz onların evlərinə gələrək kömək edə bilərik. Və bu reabilitasiya tədbirləri evdə nə cür olur? Biz indi sürətə baxacaq, görək hansı yollarla bunu həyata keçirirlər. Nigar araşdırıb, biz də izləyək. Ortopedik bərpa mərkəzi əlilliyi olan şəxslərə tibbi göstəriş olduğu halda həm mərkəzdə, həm də fərdi müraciətlər əsasında yaşadıkları ünvanlara reabilitasiya vasitələrini aparmaqla xidmət edir. Son günlər isə mövcud vəziyyətlə əlaqədar gücləndirilmiş rejimdə fəaliyyət göstərir. Əlilliyi olan şəxslərin evdə qalmağa təşviq etmək məqsədi ilə onların ehtiyac duyduqları reabilitasiya vasitələrini elə yaşadıqları ünvanlara təqdim edirik. Səyyar xidmətlər eyni zamanda tam hərəkət məhdudiyyəti olan əlilliyi olan şəxslərə, eyni zamanda Bakı şəhərinə, paytaxta gələ bilməyən əlilliyi olan şəxslər üçün həyata keçirilir. Əlilliyi olan şəxslərin əlillik dərəcəsinə və sağlamlıq vəziyyətinə uyğun müxtəlif reabilitasiya vasitələrinə ehtiyacları ola bilər. Ən çox əlil arabaları, dirsəyaltı ağaclar, dörd ayaq, əsa, müxtəlif bədən protezləri və bu kimi vasitələrin təminatı həyata keçirilir. Prosesin reallaşdırılması üçün isə müəyyən tələblər var. Əlilliyi olan şəxsin ilk növbədə rəsmi şəkildə əlillik statusu olsun, digər halda isə mütləq şəkildə tibbi göstəriş olmalıdır. Bu tibbi göstərişi vətəndaş tibbi sosial ekspert komissiyalarına müraciət edərək və səhiyyə müəssisəsinə, yaşayış yeri üzrə qeydiyyatda olduğu səhiyyə müəssisəsinə müraciət edərək əldə edə bilər. Həmin tibbi göstəriş əsasında da vətəndaş öz müraciətini bildirir. Bu, həm protez-ortopedik bərpa mərkəzinə gedərək əldə oluna bilən reabilitasiya vasitələrinə aiddir, həm də səyyar formada. Hər iki şəkildə də mütləq şəkildə dediyim kimi tibbi göstəriş mövcud olmalıdır. Karantin günlərində məsafə qət etmədən faydalanan vətəndaşlar səyyar xidmətdən razıdırlar. Bu xidmətdən təxmini bir 10 gündür yəni müraciət etmişdim. Sağ olsunlar, səyyar xidmət gətdilər, avadanlığı. Bizə heç ərə getməyə lazım olmadı. Sosial şəbəkədə rast gəldim elə. Gözdən çıxırdım, bildirdim ki, belə-belə bu avadanlığa görə narahat edirdim. Elə götürdülər, ad, ünvan. Doğrusu, biraz inandırıcı gəlmədi. Yenə sağ olsunlar, bizi nəzərə alıb, belə çətinliyə baxmayaraq bizə dəstək oldular. Səyyar xidmətdən yararlanmaq istəyənlər 077-489-9000, 077-489-9004, 077-489-9005 nömrələri ilə əlaqə saxlaya bilərlər. Çətin və məsuliyyətli günlər yaşasaq da, xüsusi qayğıya ehtiyacı olan şəxsləri unutmamalı və onlardan köməyimizi əsirgəməməliyik. Nigar Əliyeva, Zaur Haşimov, Telesəhər.